Salyanın Pambuqkənd kəndi rayon mərkəzindən 40 kilometr aralıda yerləşir. Qaz kəmərinin bu kəndin bir addımlığından keçməsinə baxmayaraq, yaşayış məntəqəsinin əhalisi mavi yanacağın nə olduğunu belə unutmuşdu. Kənddə təbii qazın olmaması əhalinin xüsusilə payız-qış aylarında yaşadıkları evləri isitməkdən ötürü min bir əzab-əziyyətlə üz-üzə qoyurdu. Şaxtalı boranlı qış günlərində evlərini isitmək üçün sakinlər digər alternativ yanacaqlardan istifadə etmək məcburiyyətində qalırdılar. Əvvəllər vəziyyətimiz çox çətin. Yanacağımız yox idi, odun yaşıllığı kəsirdi, bütün meyvələri kəsib hamısını yandırmışı. 20 ildən çox idi ki, bizə qaz verilmirdi. Sözü gedən kəndin sakinlərinin bu probleminə tezliklə son qoyulacaq. Bizi bunu deməyə kənddə görülən işlər əsaslandırır. Artıq 10 gündən çoxdur ki, kəndə yeni qaz xətlərinin çəkilişinə başlanılıb. 203 abonenti olan kəndin qazlaşdırılması üçün 16000 paqonometr qaz xəttinin çəkilməsi nəzərdə tutulub. 1500 108 mm olan diametr olan qaz xətti çəkilmişdir. Ona əlavə olaraq küçə xətləri 76 mm və 57 mm-lik olan 4500 paqonometr çəkilib. Qeyd edək ki, Salyan rayonunun 48 yaşayış məntəqəsinin hazırda 26-sında mavi yanacağın verilməsi bərpa olunub. Qalan 22 kəndin 12-sinə qaz xətləri çəkilir ki, bu ilin sonuna kimi həmin kəndlərə də təbii qaz veriləcək. Aytən Sakitqızı, Vüqar Məlikov, Salyan.